Miqren müalicəsindən sonra yaddaş etkisi problemi yaşana bilərmi? Yox, miqren cürəbəcür müalicələr var. Həm medikamentosla da müalicə olunur, botoksla da blokada olunur, həmən o yeri qarmanla steroidlə blokada olunur. Mən daha üstünü tuturam ki, həmən qretoseptor siniri blokada edirəm, hər iki həftədən bir blokada olunur. Faydası görürsənsə, ondan sonra həmən o sinir radiofrekans aparatı ilə də denervasiya olunur və bu prosedur yaddaş bitkisinə heç bir səbəb ola bilməz.